Salam, kanalıma xoş geldiniz. Gününüz xeyirli olsun, əziz dostlar. Bu videoda mən üç cür alça turşusu hazırlayacam, həm soyuq, həm də isti su ilə hazırlayacam. Dostlar, alçalar məndə nə çox tuş deyil, nə də ki çox bərk deyillər. Deməli, əvvəlcədən alçaları yaxşıca yumuşam, daha sonra bankaları sterilizə eləmişəm ə yəndən sonra al çalarları süzgəncə qoymuşam. Daha sonra bankalara doldurdum. Bankalardan ikisi balacadır, biri böyükdür, dostlar. Böyük bankanın içərisinə 2 diş saxsı əlavə edirəm. 5-6 ədəd xırda yumru istiot, 1 ədəd dəfnə yarpağı və bir çay qaşığı quru nanə əlavə edirəm. Təzə nanə yox idi, ona görə quru nanə istifadə etdim. Varınızdsa, siz təzə nanə istifadə edin. Bir e, bir ki yarpaq osa, bəs edər. Daha sonra böyük bankaya bir çay qaşığı şəkər əlavə edirəm. Kiçiklərə isəm yarım çay qaşığı e, şəkər əlavə edirəm. Şəkərli e, biraz şirin xoşlayırsınızsa, artı şəkərini biraz artıq edə bilərsiniz. Və ya xudda duzu xoşlayırsınızsa, duzunu da biraz artıq edə bilərsən. Ancaq nə e, burada şirin olacaqdı, nə də duzlu. Deməli, böyük bankaya 2 çay qaşığı duz əlavə edirəm. Balacalara isə 1 çay qaşığı duz. Daha sonra qapaqları yenicə qaynamış su ilə sterizə edirəm və balaca bankaların birinə soyuq su əlavə edirəm. Üzərindən də bir çay qaşığı üzüm sirkesi tökəcəm. daha sonra qapağı silib ağzını kip bağlayıram. Bura çox diqqət yetirmək lazımdır. Bankanı o yüz buc çöndərin ki görəsiniz hardansa su axıtmır. Su axıdırsa, deməli ya qapağı bərk sıxmalısınız, qapağı bərk sıxandan sonra da yenə də axıdırsa, deməli qapağı dəyişməlisiniz. Belə O izbus, fırladıram ki, duz, şəkər və üzüm sirkesi yayılsın. Daha sonra yenicə qaynamış su əlavə edirəm bankalara. Əlimlə buğu örtürəm ki, telefona zərər eləməsin, çünki bir dəfə zərər yetiribdi telefonam. Belə dostlar, balacağa 1 çay qaşığı üzüm sirkesi əlavə edirəm. böyüyə isə 2 çay qaşığı indiisə ağzını ki bağlayıram. Bir də dostlar yadıma düşmüşkən sizə deyim çünki başıma gəlibdi. E, diqqət yetirmək lazımdır həm də bankaya çünki bankaların baş hissələrində, yəni bağlanan yerində rezba olan yerində e, elə Vaxt olubdu ki, məndə, yəni başıma gəlibdi, çat olubdu. Elə hey qapaqla bağlanmışam, ancaq bağlanmayıbdı, elə su axıdıbdı. Yəni buna da diqqət yetirin, dostlar. Bankanızın hər tərəfinə rezbo olan yerinə baxın ki, çatlaqlar olmasın, qırıq hissələr olmasın. Bankaları o yüz büzə deyirəm ki, duz, şəkər, sirke hər tərəfə yayılsın. Elə dostlar, ə, artıq 1 həftə keçdi. İndi sizə bunun rənglərini göstərəm. Bu soyuq su ilə tutulmuş, bu isə qaynar su ilə tutulmuş. Elə də rənglərində çox da fərq görmədim və ürəğimiz turşu istədi. Əlbəttə ki, balaca bankalardan birinin ə, isti su ilə tutuğumu açıram və bunun necə ə, olduğunu sizə göstərəm. Baxın. Elə də yumşaq deyil hələ çox da bərkdir. Normal vəziyyətdə alçalardı. Bu qədər izlədiyiniz üçün təşəkkür. Bir qəm yararlı etsə, bəyən düyməsini basmağı da unutmayın. Yeni videolarımı gözləyin. Hələlik.